Bu gecə yata bilmədim, ana. 36 yaşın qorxusu vardı içimdə. Məni 37-yə aparan gecənin səhərində soyuq var. Üşüdüm, ana. Bütün gecə səsin gəldi qulaqlarıma. Keçmişdən səsin gəlirdi. Böyük qızım, yeri qızım, dil aç qızım deyirdin. Böyüdüm, ana. Tarixin ən amansız illərində böyüdüm. Dil açdım, ana. Həyatın ən çətin yollarında yeridim, ana. Amansızca vuran oldu. Yıxılıb qalxdığım oldu. Qalxdım qalxmağına. Amma canım çox ağrıdı. Qəlbim çox ağrıdı, ana. Sən mənə bu dünyada qadın olmanın belə çətin olduğunu deməmişdin axı. Ayaqların üstündə durmaq, namusunla yaşamaq, haqq bildiyini söyləmək istəsən qadın olmanın bədəli çox ağırmış, ana. Sən mənə belə deməmişdin axı. Heç kimə göstərmədim gözyaşlarımı. İçimə axıtmağı öyrəndim, ana. Xoşbəxtliyi oynamağı, ürəyim ovcumdaykən başım dimdik gəzməyi, məni vuranları sevindirməmək üçün yıxılmamağı öyrəndim, ana. Yalandan gülməyi elə öyrəndim ki, gülməyin əslini unutdum. Xoşbəxtliyi oynamağı elə öyrəndim ki, xoşbəxtlik necə olur əslində? Unutdum. Bu gecə səsin gəlirdi qulaqlarıma. Mənə nağıl danışırdın. Xeyrin həmişə şərə qalib gələcəyini deyirdin. Mən düz 36 il xeyrin qələbəsini gözlədim. Şər qalib gələndə ağladım, ana. Sənin nağılların belə qurtarmırdı axı. Səni dinləyirdim, ana. Biri vardı, biri yox, deyirdin. Mənim nağıllarımda biri yoxdular, daha çox oldu axı. Böyüdüm, ana. Daha o qız deyiləm. Ağır və göz yaşları ilə böyüyən qadınam. Yadındamı, ana? Kəbə yolu gedirdik. Sən sakitcə dua eləyirdin. Birdən sənə kimə dua elədiyini soruşdum. Üzümə baxıb, ana olanda anlarsan dedin. Mən ana olmadım, ana. Amma səni az da olsa anlaya bilirəm. Arxadan vuran dostları, qəlbimi verdiyim sevgilinin ögey baxışlarını görəndə anladım, ana. Sən söykənə biləcəyim tək varlıqsan. Sevincimi bölüşdüm səninlə. Amma üzülməyə sən deyə kədərimi bölüşmədim, ana. Kədərimdən əzilməyə sən deyə. Əslində kədərimi tək sən gördün. İlk sevdam daşa deyəndə məni təkcə sən anladın. Mən səndə gördüm insanı anlamağın necə səssiz olduğunu. Sevdiyim mənə, sən mənim heç nəyimsən deyəndən 5 dəqiqə sonra. Sən mənə, sən mənim hər şeyimsən demişdin. Sən mənə bunu deyəndə mən sənin deyil. Onun hər şey olmaq istəyirdim. Amma həmişə belə oldu. Yanımda həmişə sən oldun, ana. Sənin gözlərində qəzəblərin ən gözəli olurdu kimlərsə mən ağladanda. Gözlərində alovların ən qaynarı olurdu kimlərsə məni aldadanda. Qaşqınların yurt həsrətini, atılmış körpələrin göz yaşlarını içimdə hiss elədim. Talidən yarımayanların ürkək baxışlarını içimdə hiss elədim. Savaşda itirdiyim dostlarımın gözlərini, arzularını, xəyallarını heç unutmadım, ana. Məni ağrılar böyütdü. Daha güclü oldum, ana. Gəncliyin, eşqin, sevdanın dadı
ağrılarda, savaşlarda itib getdi. Sonra sevgini tanıyanda o artıq məndən qaçırdı. 37 yaşıma çatdım ana. Tonqalda atılan Jannadan, vətən uğrunda kirin başını kəsən Tomristən, İskəndərə ədalət dərsi keçən Nüşabədən, sevgi şəhidi Leylidən daha çox yaşadım ana. Amma nə Tomris ola bildim, nə Nüşabə, nə Janna. Leyli də ola bilmədim ana. Əvəzində sənin hər şeyin oldun. Məni uşaqlığıma aparana, sonu xoşbəxtliklə qurtaran nağıllar danış. Bir varları çox olsun. 37 yaşımın ilk sabahını sənin nağıllarına inanaraq aşmaq istəyirəm. 37 yaşımın ilk sabahını sənin nağıllarına inanaraq aşmaq istəyirəm.